Ben dedim yeter artık. İleri. Ve 44 gün ərzində düşmənin ordusu məhv edildi. Bugün Ermənistan ordusu yoxdur. Müharibə ilə bağlı müharibə dövründə mən əziz xalqımı müntəzəm olaraq məlumatlandırırdım. Və müharibənin gedişatı xalqımızın gözü qabağında keçirdi. Və müharibədən sonra bəzi əməliyyatlar haqqında, bəzi qərarlar haqqında müəyyən məlumat da verilir. Yəni, bu məsələyə çox vaxt ayırmaq istəmirəm. Amma 44 gün ərzində Azərbaycan ordusu, Ermənistan ordusunu darmadağın etdi. Bizim qəhrəman əskər və zabitlərimiz Azərbaycanın gücünü göstərdi. Düzgün planlaşdırılmış və həyata keçirilmiş texniki imkanlardan istifadə edərək qəhrəman övladlarımızın qəhrəmanlığına, rəşadətinə söykənərək biz mümkün olmayanı etdik. Düşməni məhv etdik. Düşmən ağ bayraq qaldırdı. Düşmən diz çökdü. Və şəhər kətlərimizi, 300-dən çox şəhər və kətlərimizi işğaldan azad edəndən sonra qədim Azərbaycan şəhəri hamımız üçün doğma olan Şuşanı azad edəndən sonra və ondan sonra bir çox kətləri azad edəndən sonra düşmən tam təslim oldu. Kapitulyasiya aktına imza atdı. Məcbur oldu. Və digər işğalda olan torpaqlardan geri çəkilməyə məcbur oldu. Müharibə arxada qaldı. Müharibə bizim gücümüzü göstərdi. Əyilməz iradəmizi göstərdi. Birliyimizi göstərdi. Müharibə rəmzinə, qələbə rəmzinə çevrilən dəmir yumruq öz gücünü göstərdi. Bu həm birlikdir, həm gücdür. Cəmiyyətimizdə birlik də var. Ölkəmizin gücü də var. Və həmişə olacaq. Və əgər kimsə Ermənistanda bugün revanş hissi ilə yaşayırsa, böyük səhv edir. O 44 günlük müharibəni onlar heç vaxt unutmasınlar. Bundan sonra əgər kimsə Azərbaycan xalqını təhqir etməyə çalışsa belə, elə dərsini alacaq ki, elə dərsini alacaq ki, o 44 günlük müharibə yalan olacaq onun qabağında. Azərbaycan Ermənistanı məğlub etdi. Bunu bütün dünya gördü, dünyanın gözü qarşısında bu baş verdi. Heç kim bizi dayandıra bilmədi. Demişdim ki, sona qədər gedəcək. Tarix versinlər bizə, tarix versinlər. Nə vaxt bizim torpaqlarımızdan Ermənistan işğalçı dövləti çıxacaq? Tarix verilənlərdən sonra biz hərbi əməliyyatlarımızı dayandırdıq. Bugün Dünya Azərbaycanlılarının Həmrəyliyi günüdür. Hər il mən xalqa müraciət edərkən Dünya Azərbaycanlılarını bu gün münasibəti ilə və yeni il münasibəti ilə təbrik edirəm. Bu dəfə isə bu təbrikin xüsusi önəmi var. Mən bilirəm ki, dünyada yaşayan Azərbaycanlılar müharibə dövründə Azərbaycan da gedən prosesləri, müharibəni yaxından izləyiblər. Onlar öz dəstəyini ifadə edirlər. Mənə göndərilən minlərlə məktub arasında xaricdə yaşayan azərbaycanlılardan da kifayət qədər çox məktublar vardır. Onlar həm mənəvi dəstək göstərdilər, həm həmrəyliyi göstərdilər. Və bugün onlara müraciət edərək deyə bilərəm ki, siz fəxr etməlisiniz və fəxr edə bilərsiniz ki, qəhrəman Azərbaycan xalqının övladlarısınız.
Bugün her bir Azerbaycanlı, her bir Azerbaycan vatandaşı ve hariçte yaşayan soydaşlarımız haklı olarak fəxr edebilirler ki, biz müzeffer halkın evladlarıyıq, nümayəndələriyik. Mən bütün soydaşlarımızı bu bayram münasibətiylə təbrik etmək istəyirəm. Bütün Azərbaycan xalqını ilk növbədə tarixi zəfər münasibətiylə təbrik etmək istəyirəm. Gələcəkdə bizi böyük işlər gözləyir, ölkəmiz üçün yeni dövr başlayır, quruculuq dövrü, inkişaf dövrü, torpaqlarımızın bərpası günləri bizi gözləyir. Bu dövr şərəfli dövr olacaqdır. Baxmayaraq ki, düşmən işğal edilmiş və azad edilmiş torpaqlarda hər şey dağıdıb, biz bütün şəhərlərimizi bərpa edəcəyik, kəndlərimizi bərpa edəcəyik, cənnət yaradacağıq Qarabağ bölgəsində. Bizim xalqımız buna layiqdir. Bizim xalqımıza qələbə yaraşır və qələbə həmişə bizimlə olacaq. Əziz bacı qardaşlarım, sizi yeni il münasibəti ilə, dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqını böyük zəfər münasibəti ilə təbrik edirəm. Və istərdim ki, yeni il ərəfəsində biz hamımız birlikdə bizi qələbəyə aparan şuarı deyək. Qarabağ Azərbaycandır.